Belə bir stereotip mövcuddur ki, Britaniyalılar nə geyindiklərinə diqqət yetirmirlər. Başqa sözlə, necə göründükləri onların heç vecinə də deyil. Məsələn, Londonda olmuş bir fransalı belə düşünür. Onlar istədiklərini geyinirlər və bundan qətiyyən utanmırlar. Bəs Londonlar necə düşünür? Gəlin soruşaq. It depends on the way you live, because obviously this is London and we both work as visual merchandisers, so obviously we're really into fashion. So I think up here everyone has like a unique sense of style. I think if you get outside of London in small towns, then obviously it's more comfort suited rather than fashion. But definitely in London everyone has their own style and it's just like I'll wear whatever I want and I'm confident in it, so it works. Yeah, that's true. Yeah. I think it depends what class you are in Britain. I think Britain has a huge kind of obsession with class, and walking down this street now, Regent Street, you can see in the shop windows the appeal that they're trying to give to both the average person and the upper class person, and that's kind of portray this affluent kind of I dress really well, so it depends what area you go to. If you go to a less affluent area, then you're going to see a different market for different kind of people. Britaniyalılar görünüşdən çox öz rahatçıqlarına fikir verirlər. Onlara nə rahatsa onu geyinirlər. Bu da həyat temposu yüksək olduğu üçün onlar artıq bilirlər ki, onlara rahatlıq daha önəmlidir, nəinki görünüş. Deyirlər ki, onlar tünd geyinirlər. Bu da ondan yəqin irəli gəlir ki, burada havalar çox vaxtı soyuq olur, ilin çox hissəsi soyuq olur, yağış yağır və istər-istəməz qış paltarlar tünd olur, təşkil edir böyük bir hissəsi. Onlar da rəngarəng paltarlarını tətillərdə, yazda, başqa ölkələrdə, yayda geyinirlər. Ona görə də belə baxanda rəngarəng insanları, geyinləri çox görmək olmur. Bütün fərqli fikirlərə baxmayaraq, hər il yüz minlərlə turist Britaniyaya geyim alış-verişinə gəlir. Britaniya isə əyin baş istehsalında dünyada öndə gedən ölkələrdəndir.